here, please? Ubu, can you show me lemon? Where's the lemon? Here. Okay, do you like lemon? Yes, I like. Okay, kocamasam? No, I don't like. Okay, what shape is it? Oval. Oval, okay, what color is it? Yellow. Okay, thank you. Ömer, can you show me peach? Where is the peach? Yes, what shape is it? What shape is it? Circle. Circle, yes. Okay, do you like peach? Yes, I like. Hoşlamasa? No, I don't like. Okay, thank you. Okay, Eli, can you show me strawberry? Strawberry. Yes, what color is it? Red. Okay, do you like strawberry? I like strawberry. Okay, Eli, how many strawberries are there on the table? How many strawberries? Let's count, Eli. One. Two, three, four, five. How many? Five. Okay, thank you. Sit down, children. Sit down, please. Emir, can you show me pear? Okay. Do you like pear? I love pear. Okay, what color is it? Green. Green. Okay, thank you. Okay, Kenna, can you show me apple? Yes. Not it's peach, it's apple, yes. What color is it? Green. Red. Do you like apple? I like. Yes, okay. Aileen, can you show me banana? Yes, do you like banana? Yes, I like. I like. Okay, hoşlamasa? Like. Okay. Aileen, how many bananas are there on the table? How many bananas? Yes. Ömer. One, two, three. Yes. Okay, thank you children. Sit down. Thank you. Tea. Ben çay hoşlayıram. I like tea. Okay, good. Coffee. Coffee. Süt. Milk. Ben süt hoşlayıram. Okay, good. I don't like water. Meyve şirası? Okay. Aileen, can you show me horse? Yes. Aileen, is horse domestic or wild animal? Domestic animal, yes. Okay, thank you. Emil, can you show me sheep? Where is the sheep? Yes, Emil, is sheep domestic or wild animal? Yes, thank you. Fuat, can you show me tiger? Where is the tiger? Yes, is tiger domestic or wild animal? Yes, okay, thank you. Aileen, can you show me cat? Yes, good. Emil, can you show me cow? Where is the cow? Cow. Cow. Yes, okay. Fuat, can you show me fox? Fox. Okay, children, sit down. Thank you. Okay, Esma, can you show me dog? Dog. Yes, okay. Thank you. Eli, can you show me lion? Lion? Yes. Lion. Where's the lion? Yes. Is lion domestic or wild animal? Wild animal. No, yes, you are right. So, yes. Okay, can you show me cat? Where's the cat? Cat. Yes, Esma, thank you. Esma, is cat domestic or wild animal? Eli, is cat domestic or wild animal? Domestic. Yes, thank you. Sit down, so yes. Thank you. Ball. Who talked to? Who talked to? It is ball. Yaxşı, Ömer, mənim topum? My ball. Emil, mənim kırmızı topum. My red ball. Okay. Uşaqlar, gəlincik.
İşarəni qoyaq. Fay. İşarəni qoyaq. Və hesablayaq cavabı yazaq. Tez görə kiməsə deyəcək. Ömər hesabla. 6 2
Sit. Dört. Aferin. El çabuk uşaklar. Aferin. Eyleşin. Uşaklar. Sizin 6 konfetiniz var idi. 6. Hadi az 6. 6 misket. 6. Aha ben. 2 konfetim ben size verdim. 2 konfet. 2 konfet. Emel'i koyak. Hansı Emel olacak? Bu. Ben size konfet. Bu. 2 konfet verdim. 2. Buldu. 2 konfet verdim. Hesaplayalım. Sizin nece konfetiniz oldu uşaklar? 2. Sizin nece konfetiniz oldu İlay? 8. 8. Hemen koy. Neçesi əlavə oldu? İki. Artıq qal. Daha sənə neçə çöp lazımdır ki, üçüncü qrup yaransın? Aferin. İbrahim, Məmmədəliyev Kənan, səndə neçə qrup yarandı? Üç qrup. Artıq çöpün qaldı mı? Aferin. Emin, səndə neçə qrup yarandı? İki. Əlavə neçə çöp qaldı? Daha neçəsi lazımdır ki, üçüncü qrup alınsın? Birinin yanında daha neçə olmalıdır ki, üçüncü qrup alınsın? Aferin, düzdür. Fuat, hansı hərfdir? H hərfi. H hərfi ilə başlayan söz söylə. H. Aslan. Nə? Hakim. Bəli, biraz hündür səsinə. Hakim. Hakim, bəli, həkim. Uğur, səndə hansı hərfdir? E hərfi ilə söz söylə. Eynək, eşək. Aferin. Aha. Ömər, səndə hansı hərfdir? İ. İ hərfi ilə başlayan söz söylə. İş. Aha. İ. Aferin. Ömər, İ hərfinin şeirini söylə. Aferin, süpersən. Aylin, hansı hərfdir kartdakı? M hərfinin şeirini söylə. Malik. Malik məktəbə bu ildən gedi. Məlim ona ancaq 5 verir. Aferin, süpersən. Uşaqlar, hamı diqqətlə mənə qulaq assın. O hansı hərflərdir ki, onlar... Yaxşı, al, sənə bunu deyəcək. O hansı hərflərdir ki, onlarla söz başlamır? X. X. Və? İ. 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 Aferin. Gəlin, X hərfinin şeirini söyləyək. Kənan desin, qarğa ilə... Aferin, süpersiz. Uşaqlar, indi hansı fəsildir? Yaz. Hansı fəsildir? Yaz. Yaz fəslində havalar istilənməyə doğru gelir, yoxsa soymağa doğru? İstilənməyə doğru gelir. Biz qalın geyinirik, yoxsa nazik? Nazik. Aha. Uşaqlar, yaz fəslində təbiətdə hansı hadisələr baş verir? Güllər. Güllər açır. Hər yer yaşıllaşır. Hər yer yaşıllaşır.
Aferin, ağaclar budaq çiçəklənir, yarpaqlar açır. Bəs yaxşı uşaqlar. Baharın gəlişini bizə ilk xəbər verən quş hansı quşdur? Qaranquş. Qaranquş çöl quşudur yoxsa ev quşu? Çöl. Çöl quşu. Uşaqlar gəlin görək daha hansı çöl quşlarını tanıyırıq? Sərçə. Göyərçin. Göyərçin. Qarqa. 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 Dəvə quşu. Uşaqlar, dünyanın ən sürətli uça bilən quşu hansıdır? Dəvə quşu. Sürətli quşu. Bəli, qartal. Qartal. Bəs yaxşı, dünyanın ən sürətli qaçan quşu hansı quşdur? Dəvə quşu. Bəs o hansı quşdur ki? Qanadı var, amma uçmaq üçün yox. Bəli, bin gibi. Bəs yaxşı uşaqlar, biz də o parkda gördük. O hansı quşdur ki? Ayaqları çəhrayı rəngdədir və tək ayaq üstə dura bilir. Flamingo. Flamingo. Supersiz. Bəs dünyanın ən gözəl quşu hansı quşdur? Tovuz quşu. Tovuz quşu. Supersiz uşaqlar. Uşaqlar kursa gələndə nə ilə gəldik? Maşınla. Maşınla. Avtobusla. Taksi ilə. Taksi. Uşaqlar. Çörek. Çörek. Bulgur. Kova. Kova. Aferin. Kesin.
uşaqlar. Supersiz. Uşaqlar, bu hansı dövlət yol nişanıdır? Vətəbət deyəm. Nə deməkdir? Burada ancaq velosipedlər dayana bilər. Uşaqlar, Fuad, bu hansı dövlət yol nişanıdır? Bəli, piyada keçidi nə deməkdir? Piyada. Hə, möhkəmdir. Piyadalar keçə bilər. Yaxşı. Ayrım, bu nədir? Uşaqlar, bu nədir? Təcili tibbi yardım məntəqəsi. Ömən, nə deməkdir təcili tibbi yardım məntəqəsi? Xəstələrimi dedirəm. Bəli, əgər xəstəmiz varsa, gedə bilərik. İşıq for. Bu nədir uşaqlar? İşıq for. Mənə desin görüm, İlay, işıq forun neçə rəngi var, hansılardır? Üç. Hansı rənglərdir? Sarı. İlay desin. Thank you.
Pakistan. Aferin, Çin'in bayrağı. Süpersiz. Eyleşin, gelsin bura. İlay ve Aydın. Azerbaycan'ın bayrağı. Türkiye'nin bayrağı. Türkiye. Amerika'nın bayrağı. Aferin Aylin, süpersen. İlay da süperdi. Fransa'nın bayrağı. Fransa. Aha, İlay düz gösterdi. Yok, Fransa. Onu okşuyor. Fransa'nın bayrağı. Fransa, aferin İlay, süpersen. Eyleşin. Ukrayna'nın bayrağı. Aferin Emir. Çin'in bayrağı. Süpersen Esmoş. Japonya'nın bayrağı. Ela, süpersen. Eyleş. Azerbaycan. Türkiye. Bu hansı ülkenin bayrağıdır? Aferin. Bu hansı ülkenin bayrağıdır? Hansı ülkenin bayrağıdır? Bəli, bəs bu hansı ülkenin bayrağıdır? Aferin, süpersən. Eyləş. Ağızda gözəl mahnı səsi gəlir və biz həmin mahnı səsini eşidirik. Hansı duyğu orqan vasitəsilə? Qulaq. Bəli. Evə gedirik, anamız gözəl yemək bişirir və biz o qoxunu hiss edirik. Burnumuzla, bəli. Həyətə düşmüşük və görürük ki, hər tərəf yamyaşıl gül çiçəklə doludur. Gözümüzlə görürük, süpersiz. Bəs yaxşı uşaqlar, anamızın pişirdiyi dadlı yeməyi hansı duyğu orqanımızla hissedirik? Dadını nə ilə hissedirik? Dilimizlə, süpersiz. Bəs yaxşı istini, soyuğu hansı duyğu orqanımız vasitəsilə hissedirik? Əlimizlə, əla. Uşaqlar, bittik. Mən indi bədən üzvlərinizi göstərirəm. Mən nə göstərəm, siz də adını deyin. Yaxşı? Baş. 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 Saç. Ayaq. Ayaq. Aha, bud. Bəli. Bəs? Ayaq. Ayaq. Bəs? Barmaqlar. Barmaqlar. Aferin. Boğaz. Boğaz. Sine. B. Aferin, süpersiz. Mm-hmm.